İnsan əgər iradəsində qərarlı olarsa, bu cür yaşaya, insan buna başarar. İnsan əgər keçmişində günah var idisə, amma o günahlardan üz döndərib bir ay günahsız yaşaya bilərsə, mənası bu da Allah istəyir desin, sən bitməmsən, sən tükənməmsən, sən bu bir ayı yaşadığın kimi bir ömrə yaşaya bilərsən. Bir an nadirlərdən biri xatırasında deyib. Deyib, mənim bir dostum var idi, ruhani yoldaş. O zindanda işləyirdi, zindanda ruhani işləyirdi. Bəzi İslam ölkələrində, müsəlman ölkələrində, o cümlədən İranda belədir. Hərbi zindanda ruhani işçi var. O ruhani həftədə bir dəfə gəlir, onlara məhbusları ki, yığırlar bir yerə, onlara söhbət edir, onlara danışır, dini başa salır, çalışır, günahdan uzaqlaşdırır. Alim deyir, mənim o ruhani yoldaşım zindanda işləyirdi. İşi bu idi, məhbuslara söhbət edirdi. Bir gün bu həccə gedəsi oldu. Həccə gedəndə mənə xahiş elədi ki, filan ki, sən mənim yerimdə gedib o zindanda, bizim dediyimiz türmədə söhbət edərsən. Dedim, axı, mən başarmaram, mən arıq, hiç inləyəcəm, mənim belə bir təcrübəm yoxdur. Dedi, söhbət edə, necə xalqa ayədən məciddə, ayə rəvayə ki, məciddə danışırsan, gedib orada danışacaqsan. Bir cür deyir, bunu mənim boynuma qoydu, bu getdi. Gedəndən sonra indi vaxt gəlib çatıb ki, o zindanda məhbuslara danışan gündür. Deyir, mən də deyir, söhbətimi hazırladım, getdim, girdim zindana. Zindanda mənə o qapını açırlar, bu qapını bağlayırlar, o qapını açırlar, bu qapını bağlayırlar. Gəldilər, saldılar bir dənə zala. Bir zal iki tamam məhbuslarla doludur. Elə deyir, mən içəri girib bunları görəndə özümü itirdim. Cürbəcür simalar, cürbəcür tar, ölkənin müxtəlif yerindən hərə bir cinayətlə yığışıblar bura. Elə də deyir, mənə baxınlar, elə mən ki, o pillələrdən çıxıb o yerdəki söhbət eləməliydim, ora qalxacaqdım. Gözüm bunlarda elə gedə-gedə özümü itirdim, əvam qaldı ayağımın altında, yıxıldım yerə. Əmma mən canım başımdan, dıbırlandı, düşdü, bunlar da nə tər gülür. Bir az da özümü itirdim. Əyildim güclə, əmma mənimiz adımı yerdən götürdüm, başıma qoydum, orada ağlıma bir şey gəldi. Durdum, keçdim, şəstlə dayandım tribunanın arxasında. Üzümü tutdum bu zindanilərə. Dedim, müsəlman qardaşlar, din qardaşlarımız, cinayətlə bugün bura yığışanlarız. Baxız, siz bir insanlarsınız, düşübsünüz. Cinayət edibsiniz buradasınız, yıxılıbsınız, aşıbsınız, necə ki mən düşdüm, necə ki mən aşdım, necə ki mən yıxıldım. Amma mühüm hissəsi bir dənə budur. Necə gördünüz yıxılandan sonra mən ayağa qalxdım, indi ayaqdayam. Bugün sizə söhbətim budur ki, inanın siz başararsınız ayağa qalxasınız. Başararsınız bir də özünüzə gələsiniz, ayaqlarınızın üstündə, Bakı həyatın üstündə dayanasınız. Bizim pərvərdigarımız bizə könüllü surətdə, dedi mənim bəndəm, gə mənim itaətində bir ay ac qalacaqsan, yayın isti günlərində susuz qalacaqsan. Və heç birimizin üstünə bir polis qoymadı ki, bizə nəzarətdə ola. Bu bir ayı, bu ibadətdə, bu itaətdə acdığa, susuzluğa dözən elə sən özünsən. Heç bir nəzarət yox idi üstündə. Heç bir mexanizm yox idi ki, səni qoruya. Yeganə şey ki, səni məni qorudu bizim iradəmizdir. Pərvərdigarımız istəyər desin, o iradənin sahibi o bir ayı bir ilə döndərə bilər. O bir ili bir ömrə döndərə bilər ki, təqvalı yaşaya, pak yaşaya, pak gedə. Necə bu günləri gəlib bayram müjdəsi ala, o gün ki, qiyamətin səhnə səhərə saati məhşəri ola, onda da gələ xeyr əməllərinin bəhrəsini görə paylaşına ala. Bismillahirrahmanirrahim. Bildiyiniz kimi bugün mübarək fitr bayramıdır. Elə bu münasibətlə bütün müsəlmanları, o cümlədən Azərbaycan xalqını təbrik edirəm. Fitr bayramı bir gündür ki, bir ay orucluğun sonucu olaraq Allah mükafatın, öz lütfün, mərhəmətin, əfvin insanların halına şamil edir. Və belə bir gündə mütəala Allahdan istəyirəm ki, Allah bundan sonra da lütfün, mərhəmətin halımıza şamil eləsin və bütün müsəlman ərazilərini işğaldan azad eləsin
və insanların qəlbində olan hacətlərin rəva eləsin. Və səlamu aleykum və rəhmətullahi və bərəkət.